Salam aleykum YouTube kanalımın izleyiciləri. Bugün sizə paket kupçalı, 4 otaqlı, tam təmirli həyət evini təqdim edəcəm. Dostlar, ev çox super yerdədir, super. Qapısının ağzına kimi asfalt yoldur. Baba, bu tərəf asfalt. Baxın, bu tərəf asfalt. Uca, bax, bu tərəfi çəksən, marşrut yoldur. Bakı buz keçir. Videonun sonunda evin qiymətini və yerini deyəcəm dostlar. 4 otaqdır, dediyim kimi, paket, kupçalıdır, həyət evidir. Məhləsi də belə gözəl məhlədir. Bu evi bir dənə çöldən sizə göstərim. Evin, dostlar, heç bir pəncərəsi divara baxmır. Baxın, buradan sizə göstərim. Görsünüz, evin heç bir pəncərəsi divara baxmır. Və solunda, sağında ev yoxdur. Sol, yəni, bu burada tam bitişik deyil. Ayrıda bu, buna, yəni, nə qədər aralıdır. Əsas odur ki, bitişik ev deyil, dostlar. Daxil olaq evin həyətinə. Baxın, dostlar. Balkonlu ev. 2,6 sotun içində tikilib. Balkonu var, sənədi dediyim kimi paket kupçadır. Suyun gəlişini göstərim. Gördünüz? Baxın dostlar, balkonlu ev. Həyətinə də 3 dənə, 4 dənə maşın rahat yerləşir. Daxil olaq evə. Bu da evin balkonudur. Ətraf da dostlar yaşayışdır. Ətrafı çəkmirəm. Çəksəm yolu görəcəksiniz. Baxın, olaq evə. Ya Allah. Bura evin koridorudur. Yer laminatdır. Qapılar Rusiya qapılarıdır. Bahalı qapılardır. Başlayaq buradan. Bura evin mətbəxidir. Bura evin birinci yataq otağıdır. Bura evin ikinci yataq otağıdır. Bura evin üçüncü yataq otağıdır. Koridoru buradan da göstərim. Baxın dostlar. Hamam tuvaleti göstərim. Hamam tuvalet. Daxil olaq zala. Evdə üç yataq otağı, bir zal var. Ümumilikdə 4 otaqlı həyət evidir. Dostlar, burada evin zalıdır. Ev haqqında bir də məlumat verim. Ev paket kupçadır, 4 otaqdır, 2,6 sot torpağın içində tikilib. Qapısına kimi asfalt yoldur, məktəbə, bağçaya, marşrut yoluna yaxındır. Qiyməti 87,000 manatdır. Ünvan Savalan qəsəbəsi. Nağd alıcıya dostlar qiymətdə endirim olunacaq. Videonu bəyənin, kanalımıza abunə olmağı unutmayın.